Real'dasız. Bugün Qarabağ komandası futbol üzrə UEFA Çempionlar Ligasında birinci təsifat mərhələsinin cevap maçına çıxır. Köhlən atlar Bakıda, Bakı Olimpiya stadionunda Cəbəlli Tariqin Lincoln komandası ilə üz-üzə gələcək. Oyun saat 8'de start götürəcək. Xatırladım ki, bir həftə əvvəl səfərdə keçirilən ilk oyunda Qarabağ 2-1 hesabı ilə əzimkar qələbə qazanmışdı. Artıq cavab maçı üçün, Bakıdakı oyun üçün start heyətləri də məlumdur. Qurban Qurbanov meydana bu 11-liyi buraxacaq. Qapını, zədəsini sağaldan Şəhrüddin Məhəmməd Əliyev qoruyacaq. Meydan oyunçuları Bəhlul Mustafazadə, Bədavi Hüseynov, yer gəlmişkən Bədavi Hüseynov komandanı kapitan kimi oyuna çıxarır. Bundan başqa Marko Veşoviç, Elvin Cəfərquliyev, Julio Romao, Marko Yankoviç, Yasin Benzia, Leandro Andrade, Abdullah Zubir və Redon Cicada ilk dəqiqələrdən oyundadır. Ehtiyat oyunçular skamyasında isə Luka Qugeşaşvili, Amin Ramazanov, Qara Qarayev, Rahil Məmmədov, Maksim Medvedev, Adamay Diakabi, Amidu Keita, Richard Almeida, Tural Bayramov, Kevin Medina, Nihat Quliyev və Nəriman Axundzadə yer alır və bu futbolçular da oyunun gedişində meydana daxil olub oyunun müqəddəratını dəyişməyə tam hazırdılar. Yeri gəlmişkən qeyd edim ki, Bakı Olimpiya stadionunda bu oyun üçün çıxarılan biletlərin təxminən 20 minə yaxını satılıb. Yəni bu deməkdir ki, Qarabağı cari mövsüm ilk rəsmi ev oyununda 20 minə yaxın azarkeş izləyəcək və ümid edirik ki, Qarabağ elə düzdür, ilk oyunda qələbə qazanmışdı. Komandamıza bu oyunda məğlub olmamaq da kifayətdir və elə buna rəğmən Qarabağ elə həm doğma azarkeş, stadiona toplaşan azarkeşləri, həm də maçı evdən televiziya qarşısında izləyən azarkeşləri qələbəsi ilə sevindirəcək və növbəti mərhələyə vəsiqə qazanacaq. Onu da vurğulayım ki, Qarabağ bu mərhələni, Lincoln'u keçəcəyi təqdirdə Çempionlar Ligasının ikinci təsifat mərhələsində Polşanın Rukav kollektivi ilə üz-üzə gələcək. Polşalılar isə birinci təsifat mərhələsində Estonya Tallinini mübarizədən kənarlaşdırmışdı. Mənim hələlik çatdıracaqlarım bu qədər. Siz isə Realı izləməkdə davam edin.